İstədim ki, qardan yazam. Tufan qorxdu, dağ incidi. Ya meyvədən, bardan yazam. Yarpaq tökür, bağ incidi. Gözəlliyi vəsf elədim, ala gözlü yar incidi. Al yanağa lalə dedim, ağ sinədə nar incidi. Kipriyi ox, qaşı kəman, süzülməmiş dodağı şan. Qara xallı üz pərişan, gördüm səbəb var, incidi. Gül bülbülə gülə gülə, ləçəyini verdi elə. Qələmi alsan da elə, kağız qaldı ağ, incidi.